Salam, mən Məmməd Vəliyla, 12 yaşım var, Lənkəran şəhərindən Bakıya gəlmişəm. Mənim üçün səhnədə fərqi yoxdur, nə etmək lazımdır. Yəni, səhnə mənimdir. Bunu demək istəyirəm ki, səhnədə ürəyimdən nə keçsə onu edəcəm. Baxın, kinoda oynaya bilərəm. Aktrisa kimi çıxa bilərəm. Bir müğənni kimi çıxa bilərəm. Teatr artisti kimi çıxa bilərəm. Mən üçün aparıcı kimi də çıxa bilərəm. Mən üçün fərq yoxdur, yəni səhnə təkcə mənim olsun. Kinoya çəkilmə dəvət eləmişdilər, amma atam icazə vermədi. Yəni icazə versəydi mən bütün ürəyimlə gedərdim. Əgər ustadların üçü də mənə tərəf çevrilsə, mən Murad Arifi seçərəm. Çünki mən onu çox sevirəm, ona görə də onu seçərdim. Məmməd Vəliyala gəlir.